Bu tip xəbərləri qaçırmamaq üçün kanalımıza abunə olun. Salam və xoş gördük. Bugün sizə Azərbaycanda pensiya sistemi ilə bağlı son statistik məlumatlardan danışacağıq. Mövzumuz 2026-cı ilin yanvar-mart aylarını əhatə edir və kifayət qədər maraqlı rəqəmlər ortaya qoyur. Deyək ki, rəsmi məlumatlara əsasən bu ilin ilk 3 ay ərzində ümumilikdə 11.345 nəfərə proaktiv qaydada pensiya təyin olunub. Bu o deməkdir ki, vətəndaşlar əlavə müraciət etmədən sistem tərəfindən avtomatik şəkildə pensiya hüququ qazandıqları anda təyinat alıblar. Bu yanaşma son illərdə sosial sahədə həyata keçirilən rəqəmsallaşma və islahatların mühüm nəticələrindən biri hesab olunur. Proaktiv pensiya təyinatı 3 əsas istiqaməti əhatə edir. Bunlar yaşa görə pensiya, əlilliyə görə pensiya və ailə başçısını itirməyə görə pensiyadır. Yəni sistem müxtəlif sosial vəziyyətlərdə olan vətəndaşların hüquqlarını avtomatik olaraq tanıyır və onların sosial təminatını gecikmədən təmin etməyə çalışır. Statistikaya diqqət yetirsək, pensiya təyin olunanların 60-17%-ni kişilər, 39-83%-ni isə qadınlar təşkil edir. Bu fərq bir neçə amillə bağlı ola bilər. Məsələn, əmək bazarında kişilərin daha çox təmsil olunması, sığorta stajının fərqli olması və bəzi hallarda pensiya yaşına çatma strukturundakı fərqlər bu statistikaya təsir edən əsas səbəblər kimi göstərilə bilər. Proaktiv sistemin əsas üstünlüklərindən biri şəffaflığın və operativliyin təmin olunmasıdır. Əvvəllər vətəndaşlar pensiya almaq üçün müxtəlif qurumlara müraciət etməli, sənədlər toplamalı və müəyyən vaxt gözləməli olurdular. İndi isə bu proses böyük ölçüdə avtomatlaşdırılıb və insan faktoru minimuma indirilib. Bu isə həm vaxt itkisini azaldır, həm də mümkün bürokratik əngəllərin qarşısını alır. Digər tərəfdən bu cür sistem dövlətin sosial siyasətində daha çevik və vətəndaş yönümlü yanaşmanın formalaşdığını göstərir. Məqsəd odur ki, hər bir şəxs öz hüququnu vaxtında və rahat şəkildə əldə edə bilsin. Xüsusilə həssas qruplar üçün, məsələn, əlilliyi olan şəxslər və ya ailə başçısını itirən ailələr üçün bu yanaşma daha böyük əhəmiyyət daşıyır. Bununla yanaşı, bu statistika gələcək üçün də müəyyən siqnallar verir. Pensiya sisteminə daxil olanların sayı, gender bölgüsü və təyinat növləri sosial-iqtisadi vəziyyətin analizində mühüm rol oynayır. Dövlət qurumları bu məlumatlar əsasında daha effektiv qərarlar qəbul edə və sosial müdafiə mexanizmlərini təkmilləşdirə bilər. Nəticə olaraq demək olar ki, 2026-cı ilin ilk rübündə 11.345 nəfərə proaktiv qaydada pensiya təyin olunması həm texnoloji inkişafın, həm də sosial siyasətdə aparılan islahatların real nəticəsidir. Bu prosesin gələcəkdə daha da genişləməsi və əhatə dairəsinin artması gözlənilir. Əgər bu cür sosial mövzular və aktual xəbərlər maraqlıdırsa, kanalı izləməyi və videonu paylaşmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirik.